başlamaya da hazırlık görmüşük. İstiliğini vermişik. Allah koysa gelen yaza da yaxşı olacaq. Yaxşı bal məhsulu. Yaxşı bal məhsulu götürəcəyik. Bir ildə yaxşı götürmüşük balı. Süleyman Süleymanov Qazaxın Məzəm kəndində arıçılıqla məşğul olur. Deyir ki, bu sahə ata-babasının əmanətidir. O da, qardaşı Qədir də bu əmanəti qoruyub növbəti nəsilə ötürməyi özlərinə borc bilirlər. Elə dolanışıqları arıçılıq təsərrüfatından çıxır. Arıçılar bir il ərzində hər arı ailəsindən ortalama 10-15 kilogram bal məhsulu əldə edirlər. Lakin meşəlik sahələrdə arıların bal toplaması üçün lazım olan ağaçlar əkilərsə, bu məhsuldarlığı 40-45 kilograma dək artırmaq mümkündür. Gözəl meşələrimiz var, çiçəkdən gətirir, qara tikəndindən gətirir arımız məhsulu. Olsa, yaxşı olsa, akasiya, qırmızı akasiya, ağ akasiya, əlverişli bal var onda. Bu kətdə də ondan səfsək, gözəl olar, arımız məhsul gətirər. Biz də gözəl aradan məhsul götürürük, yaxşı dolanarıq. Lakin yüksək məhsuldarlıq üçün təkcə çiçək bazası bəs etmir. Bir çox problemlərin də həlli lazımdır. Bu zaman hər arı ailəsinə görə aldıqları subsidiyanın onlara böyük köməyə dəyir. Amma arıların qışa hazırlığı zamanı lazım olan dərmanları tapmaqda çətinlik çəkirlər. Gözəl, yaxşı mayası da var. Yaxşı. Əla, danası da yaxşıdır. Dərmənləri. Dərmənləri. Gələcəyə Allah dərmənini yetirsin. Dərmənlərimiz görürsən ki, keyfiyyətsiz dərmənlər olur. Mən xahiş edərdim ki, dərmənlərimiz yerli dərmənlər olsun. Yəni, bilək ki, nə alırıq, arılara nə ilə dərmənləyirik. Bəli, dərmənlər pusatçı hal-hazırda tapmaq olmur. Keyfiyyətsiz dərmənlər nə qədər arıları qırır. Bu da bizə ziyanlıq verir. Arı ilə dolanan adamlarıq, arılarımız qırılandan sonra biz nə ayırmalıyıq? Arı ailələrini qışa hazırlayarkən yeşiklərin istilik rejiminin tənzimlənməsi və yem tədarükün görülməsi də vacib məsələlərdəndir. Arıçı Qədir Süleymanov isə arıların yaza daha gümrah və sağlam çıxması üçün özünə məxsus üsuldan istifadə edir. Müsbət nəticəsini də görür. Qış vaxtları biz arıya şəkər külü deyilən pudra, laf yumuşaq, narın uyumuş şəkər külündən təmi özünün məhsulunla, balla yoğururuq. Yaza qədər iki səfər, hər arıya iki kilo, bax, ondan qoruq gün arının qışlaması daha yaxşı olsun. Biz də ümid varıq ki, növbəti bal mövsümündə arıçı fermerlər bol məhsul götürəcəklər. Al-Məmməd Nəbiyev, Elmar Qasımov, Kazım Quliyev, ASTV Xəbər.